üçün 8 Mart o demək deyir ki, Azərbaycan qadını, ümumiyyətlə qadınlar günü bir gün olmur. Qadınlar günü hər saniyə, hər dəqiqə, hər an, hər saat ola bilər. Biraz mən o günü o qədər də belə təntənə ilə qeyd eləmək istəmirəm. Çünki düşünürəm ki, qadınların hər zaman günü olmalıdır. Çünki dünyaya insan gətirən qadınlardır. Həm zərif, həm güclü. Elə məxluqdurlar ki, onların günü olmur, 8 Mart günü. Hər gün. Mən təbrik edirəm. Bütün qadınlarımızı təbrik edirəm. Bizim qadınlarımız çiyinlərində ağır yükləri daşımağı bacaran insanlardırlar. Onların ürəkləri böyükdür. Qeyrətlidirlər, namusludurlar, şərəflidirlər. Bütün qadınlarımızın bayramını təbrik eləmək istəyirəm. Can sağlığı arzulayıram əlbəttə ki. Sevgi, xoşbaxtlıq, qadın xoşbaxtlığı. Təbrik edirəm buradan.